Salavat çıxır eləyə Peyğəmbər və Həbib. İbadət, itaətin qəbul olması üçün bir daha Peyğəmbər və Əhl-i Beytinə salavat zikr edin. Günahların bağışlanması üçün bir daha salavat zikr edək. Xəstələrin şəfa tapması, müşküllərin həlli qəsdi ilə bir daha salavat zikr eləyək. Allahumma salli ala Muhammed wa ali Muhammed. Məsciddə bu şəraitin qurulması üçün mömin qardaşlarımızın əziyyəti vardı. Onların da şəri hacətlərinin Allah dərgahında qabul olması üçün Peyğəmbər və Əhl-i Beytinə salavat zikr edin. Allahumma salli ala Muhammed wa ali Muhammed. Vətən şəhidlərimizi bu əza günlərində unutmayaqın, onların da nami əməlinə salavat göndərin. Allahumma salli ala Bu qədər kitabı bura yığmaqda məqsədim var. Üçün tövsiyə mahiyyətli kəlmələr olmadığına görə sözü deyəcəm, sonra deyəcəksiniz harda yazılıb, o necə oldu, o qil o qalı dayandırmaq üçün hələ öncədən mənbə də əlimdə gəlmişəm. Mövzudan sonra sorğu-sual qapısı açıqdır. İnşallah biraz vaxtınızı alacağım. Səbirli olub Allaha xatir bu dərsə səbir nümayiş etdirmək üçün bir daha salavat zikr edirəm. Allahumma salli ala Muhammed wa ali Muhammed. İmam Hüseyn əleyhissalamın şəhadətindən sonra imamət yükü və İmam Hüseyn əleyhissalamın o Kərbəla qiyamının yaşadılması İmam Zeynalabdin əleyhissalamın öhdəsinə qoyuldu. Yəni İmam Hüseyn əleyhissalam Kərbəlanı inşa elədi, belə deyək, toxumunu əkdi. İmam Zeynalabdin əleyhissalamsa o təzə əkilmiş toxumu qorumalıdır ki, həmən o toxum məhv olub getməsin. Yəni İmam Hüseyn əleyhissalamın o zəhməti, o Kərbəla şəhidlərinin əziyyəti aradan getməsin. Həmən bu qiyamın, Kərbəla qiyamı özü böyük bir mövzudur, ağır bir mövzudur. Həmən bu ağırlıqda, bu böyüklükdə bir yük bir nəfərin öhdəsinə düşür. Bax, bir daha təkrar edirəm. Kərbəlada İmam Hüseyn var, Kərbəlada Həzrət Əbülfəz var, xanım Zeynəb var və s. ilaxı. Bu, İslamın əzəmətli nurları bir addım atır. Həmən o addım, o ağırlıqda bir addım, o ağırlıqda bir yük və dövrün ən çətin məqamında, yəni zahirdə İmam Hüseyn əleyhissalamın məğlub olması və Bəni Üməyyə tərəfindən Əhl-i Beytə xüsusi təhqir və zülmün olunması. Bütün ümməti İmam Zeynalabdin əleyhissalam qorumalıdır. İmam Zeynalabdin əleyhissalamın bu Kərbəla məsələsində mən onu bölürəm iki hissəyə. Birinə ad verirəm ma qəbləl əsr, digərinə ad verirəm ma bədəl əsr. İmam Zeynalabdin əleyhissalam əsr düşməzdən öncə və İmam Zeynalabdin əleyhissalam əsir düşəndən sonra.
Yəni imam əsir düşməzdən öncə imamın vəzifəsi var. İmam əsir düşəndən sonra da imamın nədir? Vəzifəsi var. Yəni belə təsəvvür eləməyək. Müharibə də oldu, müharibədə əsir götürülür və əsirlə də təbii ki, yumşaq rəftar olunmur. İmam da bu qəbildən bir duruma düşüb. Xeyr. İndi açıqlamadan bəlli olacaq ki, imamın əsirdən öncə vəzifəsi və imamın əsirdən sonra vəzifəsi. Bu mövzuya daxil olmazdan öncə Həzrəti Əli əleyhissalamın cihad haqqında Nəhcül Bəlağədə kəlməsi var. İmam Hüseyn əleyhissalam cihad elədi. Allahın buyurduğu və atasının, babasının buyurduğu cihad elədi. Deməli, Nəhcül Bəlağədə Həzrəti Əli əleyhissalam 27-ci xütbədə çox gözəl bir kəlmələr istifadə edir cihad haqqında. Buyurur ki, deməli, belə deyək də, bu, Muaviyə ilə müharibədən öncə olan xütbədir. Yəni, öz tərəfdarlarını cihada səsləyir imam. İmam buyurur, Allah və Rəsuluna həmd və səna etdikdən sonra buyurur, İnnəl cihadə babun min əbvab əl-cənnə. Cihad cənnət qapılarından biridir. Fətəhəhullah li xassət əvliyəihi. Allah Taala bu qapını yalnız xüsusi bəndələri üçün açıb. Yəni, şəhid olmaq, belə deyək, hər adama qismət olmur. Məsələn, meydana gedən çox olur. Amma o meydanda şəhadətə yetişən insan ölən olar. Meydanda ölən olar. Amma şəhadətə yetişənsə fərqlidir. Çünki Allah Taala bu növ insanlara ölü demir. Çünki Quranda da ayə var, hamınız bilirsiniz. Allah yolunda ölənlərə nədir? Ölü demeyin. Onlar Allah yanında diridirlər. Kimin ölü və yaxud diri olduğunu Allah təyin edir. Yəni bu özü də bir mövzudur ki, ölü və diri dedikdə nə nəzərdə tutulur və diri olmanın yolları necədir? Bax, Qurandan bir ayə nəzərinizə çatdırım. Ayədə buyurulur, cəhənnəmə düşən şəxs və yaxud qiyamət gününün o hovlu muttələni gördükdə deyəcək ki, Ya leytəni qaddəmtu li həyati. Kaş mən həyatım üçün xeyir işlər görərdim. Ölü bax, qəbirdədir. Qəbirdə belə bir sözdür. Kaş mən həyatım üçün xeyir işlər neyərdim, həyata keçirərdim. Deməli, bu şəxs dünyada olduğu dönəmi həyat saymır. Onu ölülük, yuxu bu cür nə hesab edir. Amma axirəti sən nə sayır? Həyat sayır. Xülasa, o özü bir mövzu işimiz yox. Deməli, hər adama qismət olmur. Allah Taalanın sevimli şəhidlər, ümumən şəhidlər Allahın sevdiyi bəndələrdir. Həzrət Əli əleyhissalam buyurur ki, onlar Allahın xüsusi öz sevdiyi bəndələr üçün açdığı bir qapıdır. Yəni, elə bir Allah Taala, məsələn, məni və səni, İndi Allah kimin sonunu necə olacaq bilmirik. Belə umum yaşayışımızdan götürürük. Ya əcəllə, ya xəstəliklə, ya bir hadisə ilə bizi axirətə qapı açacaq ki, biz o qapıdan neyniyəyə daxil olaq. Amma şəhidlər üçün belə deyil. Şəhidlər üçün xüsusən Allah Taala qapı açıb, o qapıdan axirətə yalnız şəhidlər daxil ola bilər, başqaları daxil ola bilməz. Deməli, imam buyurur, وَهُوَ لِبَاسُ التَّقْوَى Allah yolunda cihad etmək təqva libasıdır və libas da insanı qorumaq çıxdı və Allahın, belə deyək, zirehidir,
Allahın qalxanıdır. Belə İmam Zəhirdir, Allah-ül Həsinə və cünnətuhul vəsiqə və tərifləyir. Bu cihada Allah yolunda qalxanlarsın. Amma o şəxslər ki, tərk edir. Məsələn, vətənin müdafiəsi Allah yolunda cihadın bir qismidir. O şəxslər ki, vətən, İslam, Quran müdafiəsi uğrunda şəhid oldular, İmam Əleyhisselamın dediyi paltarı giyindilər, İmam Əleyhisselamın dediyi qapıdan daxil oldular, İmam Əleyhisselamın dediyi Allahın qalxanı və Allahın zirəhidir. Yəni, bu qədər şəhidə dinimiz önəm verir. O şəxslər ki, şəhadətə əhəmiyyət vermir. O şəxslər ki, şəhidlərimizi təhqir edir. O şəxslər ki, şəhidlərin bu addımını qiymətsiz və bihudə pul verərdi, özünü qurtarardı. Ağlı olardı, getməzdi. Həmən bu şəxsləri nə gözləyir? İmam buyurur ki, məzmun çatdırımda, zəlil və xar olmağı imam müxtəlif kəlmələrlə o qədər deyir. Bir-bir elə bir kəlmələri izah etdiyizə adam həmən bu şəxsləri fikirləşmək belə istəmir ki, həmən bu insan qiyamət günü və dünyada nə qədər xar və zəlil olacaq. İmam sonunacan bu mövzuda danışır ki, şəhadəti inkar edib, şəhadəti təhqir edən, şəhadətə qiymət önəm verməyən zəlillik və xarlıq libasından başqa əyninə bir şey geyməyəcək. Səhih-i sənəd hədisimiz var. Deməli, İmam Cəfər Sadiq əleyhissalam, deməli, Koleyni nəql eləyir Əli ibn İbrahimdən, Əli ibn İbrahim, İbrahim ibn Hişamdan, İbrahim ibn Hişam nəql eləyir Nofəlidən, Nofəli Səhkunidən, Səhkuni İmam Cəfər Sadiqdən, İmam Cəfər Sadiq atasından, kimdən? İmam Baqirdən, İmam Baqir İmam Zeynəlabidindən, İmam Zeynəlabidin Həsən Hüseyindən və Həzrət Əli əleyhissalamdan, Fatimə-i Zəhradan sənəd gəlir, dayanır Peyğəmbərdə və bu hədisin sənədi də çox belə deyə, ali sənədlərdəndir və qızıl zəncir hədislərindən hesab eləmək olar. Peyğəmbərimiz buyurur, hər bir yaxşılığın üzərində bir yaxşılıq var və yaxud hər bir yaxşılıqdan sonra bir yaxşılıq tapmaq olar. Fəqət Allah yolunda şəhadət ki var, ondan yuxarı bir kəlmə belə gəlir, bər. Bər, yəni yaxşılıq. Allah yolunda şəhadətdən yuxarı nədir? Bir şey yoxdur. Məsələn, belə deyək, müqayisə eləyək. Sədəqə. Sədəqədən üstünü nədir? Sədəqə birdir. Bu birdən yuxarı nə var? Xums, zəkat qalxdı yuxarı. Xums, zəkatdan yuxarı nə var? Fikirləşsin nəsə. Ondan da yuxarı nəsə? Peyğəmbər buyurur ki, şəhadətdən yuxarı salah, bər yoxdur. Və Peyğəmbər kəlamın tamamlayır. Deyir, ağvaldinliyin hüquq deyilir. Hüquq, yəni üsyan. Hər üsyanın üzərində də bir nə vardı? Üsyan vardı. Yəni, hər pisliyin üstündə də bir nə vardı? Bir pisliyi var, bəyənilməməzliyi var. İlla qətil əhədil valideyn. Valideyndən biri öldürülməsi, evlad tərəfindən ondan yuxarı hüquq yoxdur. Yəni, Peyğəmbərimiz şəhidliyilə valideynin qətil məsələsini ardıcıl gətirir. Çox düşünməli bir hədisdir. Mövzumuz olmadığı üçün üstündə dayanmıram. Hədis səhih-i sənəddir. Yəni, İmam Əleyhisselam və Peyğəmbərimiz Allah yolunda cihada nədir? Çox böyük önəm
vermişdir. Və cihad da şərtdir, əlvə sən silah alasan, əlvə nizə alasan, qalxan alasan. Cihadın Quranda növləri var, nəfslə cihad var, şeytanla cihad var, bunlar ayrı-ayrıdır. Nəfslə cihad başqadır, şeytanla cihad başqadır, sonra zülm əhli ilə cihad başqadır və buna bənzər Cihad-ül-Əkbər əsərdə belə deyə şəriət necə bölübsə o tərzdir. Allah Taala kimi hansı qapıya müvəffəq elədisə, şükür eləsin Allahın izzət və cəlalını. Bu müqəddimədən sonra belə bir məzhəbimizdə qanun var, daha doğrusu İslamda, dində. O qanunun məzmunu belədir. Əgər məsum, əgər hər hansı bir məsum imdad diliyə, kömək diliyə, nüsrətinə şəxsləri dəvət edir və bu məsumun səsi eşidilər və tərəf eşitdikdən sonra kömək etməyə yox ha, yəni köməyini əsirgədi yox, bu mümkündür olsun, gərək kömək eləməlidir. Bir tərəf qalsa belə, o diqqət edin, məsum kömək istəyir, nüsrət istəyir, yardım istəyir, imdad istəyir. Onun nüsrətinə kimsə yetişmədi, eşidənlərdən gedir söhbət, xəbər çatanlardan gedir. Vacibdir ki, həmən o şəxsə məsuma yardımcı olsun. Məsələn, Peyğəmbər yıxılıb quyuya, quyudan çıxmaq üçün möcüzə ilə çıxa bilər, yerin, göyün mələkələri bir işarəsinə bənddir ki, mən buradan çıxmaq istəyirəm. O, məsum üçün, Peyğəmbər üçün problem deyil. Sadəcə olaraq istəyir ki, savab qazanasız. Sadəcə olaraq istəyir ki, məqam qazanasız. Yusif əleyhissalam quyudan səsləyir ki, məni bura atmayın, məni xilas edin. Amma məsumun səsini eşidə-eşidə nədir? Yardım eləmədilər. Yaqub əleyhissalam yardım istədi, imdad istədi. Evladım hanı? Onun yardımına, fəryadına eşidənlər nədir? Kömək eləmədi. Və buna bənzər misallar. Deməli, yardım əsirgəmək olmaz. Haramdır, gərək yardım eləməlisən. Olar mı ki, bir tərəf qalım, nə sizə qoşulum, nə də onlara? Xeyr, bir tərəf qalmaq özü nədir, caizdir. Bu, əvvəlcədən bu qanunu biz sübut edək. Çünki bütün mövzumuz bu qanunun üstündə olacaq ki, belə bir qanun Əhl-i Beytin, Peyğəmbərin dilindən çıxıbmı, ya yox. Salavat zikr eləyə Peyğəmbər. Deməli, kəlmə-kəlmə oxumayacağım, vaxtımız dardır, mövzumuz genişdir. Şeyx Səduqun Əmali adında hədis kitabı var. Şeyx Səduq Əmali kitabında bu çapına 109-da 6-cı hədis. Buyurur, məzmun çatdırıram. Deməli, filan kəsdən, Hərsəmə İbn Əbi Muslim, Hərsəmə adında bir şəxs Həzrəti Əli ilə döyüşdə olur. Yəni, bir yerdə silah yoldaşı olur. Siffeynə, yəni Muaviyənin əleyhinə, deməli, Riqqə deyilən Suriyada məntəqə var, ora gəliblər. Riqqədə Həzrət Əli Aleyhisselamın tərəfindən Muaviyəyə qarşı vuruşur. İndi bir mülahizə deyim burada. Bəzilərimiz səhvə, xətaya getməsinlər. Sabahları məndən və yaxud başqasından bir söz işidəndə təəccüblənməsinlər ki, Həzrət Əlinin qoşununda olanlar imamın imamlığına, bəziləri imamın imamlığına iman gətirməyib. Yəni, inanmırmış ki, bu imamdır. Bəs niyə qoşulub ona? Yəni, pula qalsa, mala qalsa, Maviyə çox verir. Amma Həzrət Əli Aleyhisselam az verir. Git qoşul ona da. Yox, döyüşdən başa çıxır. Həzrət Əli heç bir döyüşdə məqlub qayıtmır.
Xeybərdə məğlub qayıtmadı, Xəndəkdə məğlub qayıtmadı, Bədirdə, Hüneyndə da Allah Rəsulunun hansı döyüşü olmasın Həzrət Əli orada həlledici qələbə zəfəri əldə etmə, yəni ona qismət olması mümkündür. Bir dəfə olsun meydandan qaçmayıb, amma məhşurların bəziləri meydandan qaçıb dağdan Allah Rəsuluna baxırmış və onun qarşısında kimdir belə şücayətlə vuruşur, kaş Təlhə olaydı belə dua eləyənlər olub. Amma özü dağın başında, bu düş aşağı kömək elə Peyğəmbərə. Hələ kulləha bilirdi ki, Həzrət Əli məğlub olmayacaq. Məğlub olmayacaqsa deməli qənimət var, at var, silah var, sursat var, hərbi geyimlər var. 100% mənə nəsə çatacaq. Yəni bu 100%-dır. Bu niyyətlə qoşulanlar var. Onlardan da biri Hərsəmə ibn Əbi Müslim. Həzrət Əli ilə bir yerdə olub, imamı gözü ilə görüb, amma onun imamlığına imanı nədir? Ol. Həzrət Əli əleyhissalam Kərbəladan keçib. Və diqqət edin, belə deyək də, mən bir hədis də oxudum. Peyğəmbərin, onu saxlayan başqa vaxtı uzanacaq. Deməli, Həzrət Əli əleyhissalam Kərbəladan keçəndə İmam Hüseyn əleyhissalamın şəhid olacağı yerdə dayanır, oradan bir ovuc torpağı götürür, fəşəmmaha və iyləyir, qoxusunu alır və buyurur. Əyyətuhət turbə, ey torpaq, ləyəxşuranna minkə qovmun, yədxulunəl cənnətə bi qeyri hesab. Sənin içindən bir dəstə insan qalxacaq, onlar cənnətə hesabsız daxil olacaqlar. Yəni İmam Hüseyn və onun səsinə səs verənlər. İxtilaf yoxdur ki, həmən bu şəxslər qiyamət günü cənnətə bi qeyri hesab daxil olacaqdır. Həmən bu Hərsəmə ibn Əbi Müslim Həzrət Əldən bu sözü işidir. Sözdür də dedi, qolunun gücü mənimdir, amma fikir isə mənli deyil. Hədisdə nə gəlir? Bu Hərsəmənin həyat yoldaşı, Allah ona rəhmət eləsin. Hələ hədisdə də belə gəlir, Kanət min şiət əmiril müminin. Həzrət Əli əleyhissalamın xalis şiyələrindən Həzrət Əliyə imam kimi iman gətirir. Ərin Həzrət Əliyə imanı yoxdur, amma həyat yoldaşının Həzrət Əliyə bir imam kimi imanı var. Gəlir istihza ilə öz həyat yoldaşına belə bir sözdür. Qayıdır evinə və qalə, Ələ uhəddisuki ən vəliyiki, sənin ağovun haqqında istəyirsən sənə bir məlumat verim, öz həyat yoldaşına deyir. Nəzələ bi Kərbəla, salla, sümmə rəfə əleyhi turbə, namaz qıldı və oranın torpağından götürdü və dedi ki, bu torpağın bətnindən qiyamət günü hesabsız cənnətə daxil olanlar olacaq. Xanım buyurdu, qalət, əyyuhər racul, ey kişi, innə əmirəl müminin ləm yəqul illə həqqən, Həzrət Əli əleyhissalam yalnız nə deyib? Haqq deyib. Fələmmə qədiməl Hüseyn, bu Hərsəmə İmam Həsənin dönəmində yaşayır, İmam Hüseyn əleyhissalamın dönəminə də çatır. Və Kərbəlada İmam Hüseynlə görüşənlərdən də biri Hərsəmə ibn Əbi Müslim. Görüşür və imama da deyir, ki, atan Əli ibn Əbi Talibdən belə bir söz eşitmişəm. Yəni, Həzrət Əlinin heç kimə demədiyi sözü Hərsəmə İmam Hüseyn əleyhissalama çatdırır ki, burada iki rükət namaz qıldı, torpağı iylədi və dedi ki, bu torpağın bətnindən hesabsız cənnətə daxil olan şəxslər olacaq. Bax, diqqət edin kəlməyə. İki dəfədir, belə deyək, üç dəfədir bu hadisə təkrar olur. Bir Həzrət Əli ilə,
bir həyat yoldaşı ilə, bir də İmam Hüseyn əleyhissalamla. İndi duruma baxın. İmam Hüseynə deyəndən sonra bu sözü imam dedi. Fəqalə Hüseyn əleyhissalam. Mə'na əntə əm əleyna. Sən bizdənsən ya bizim əleyhimizəsən. Yəni bizə qoşulursan ya o tərəfə qoşulursan. Tərəf cavab verir. La mə'ək və la əleyk. Nə səninləyəm, nə də onlarla. Nə sənə qoşuluram, nə də onlar. Kömək eləmirəm, yox ha, mən qoşulmuram. Nə sənə, nə Niyə qoşulmuram, nə sənə, nə ona? Çünki qohum, əqrəbə, oğlan, qız, yəni ailəmi qoymuşam, Ubeydillah ibn Ziyadın əli çatan yerdə, qorxuram, onların başına bir iş gələr. Məni bağışda, mən nə sənə qoşuluram, nə də ona. Hələ belə də yazılır, xəlləftu subyətən, əxafu əleyhəm, Ubeydillah ibn Ziyad. Qal, imam dedi, Vaxt diqqət edin, əhl-i beytdən belə bir şey yoxdur ki, gərək bizə kömək eləməlisən. Sənə məqam, sənə rütbə qazandırmaq istəyir, istəyirsən elə, istəyirsən eləmə. Məsələn, hətta o Tasua günü İmam Hüseyn əleyhissalam o şəhid olacaq şəxslərə, o şəhidlərə, o əzəmətli insanlara, tarixə adlarını nurla, şəhadət qanı ilə yazan Allah və Rəsulunun razı qaldığı bəndələrə deyir ki, gecəni dəvə olaraq özünüzə seçin, gecədir, heç kim heç kimi görmür. Mən sizin boynunuzdan haqqımı götürürəm imaməti və yaxud mənə itaətiniz lazım deyildi, mən sizi azad bıraxıram, bu qövmün işi mənləndir, sizlən deyil. Onlar nədir? Tərk eləyib getmirlər. Niyə? Niyə indi bəlli olacaq? İmam buyurur, bu şəxsə deyir ki, nə sənə qoşuluram, nə Yezidə. Fəmdi heythü la tərə lənə məqtələ və la təsmə lənə soltan. Deməli, sən buradan uzaqlaş. Sən buradan uzaqlaş o qədər ki, bizim ölümümüz gözüvə görünməsin. Və bizim səsimiz qulağına nədir? Yetişməsin. O qədər neynəcənə uzaqlaş. Fəvəllədi nəfsil Hüseyn biyədihi. And olsun Hüseynin canı əlində olan Allaha. La yəsmə'li lilyom vaiyyətənə əhədən. Bizim nidamızı, bizim səsimizi kimsə eşidə. Və la yu'inuna və bizə yardım etməyə görə və eşidə ki, bizim yardıma ehtiyacımız var, yardımın bizdən əsirgiyə illa kəbbəhullah li vəcihi fi cəhənnəm. Həmən o şəxs üzü qoylu cəhənnəmə nə olacaq? Atılacaq. Uzaqlaş, get. O qədər qaç, o qədər uzaqlaş ki, Hüseynin səsini neynəməyəsən, eşitməyəsən və Hüseynin şəhid olacağını görməyəsən. Yəni, şəxs Hüseynin səsini eşitmək istəmir, şəxs Hüseyni görmək istəmir. O qədər get, get. Uzaqlaşsın, bəli, bu şeylər sənə adiyyatı yoxdur. İndi sual. İmam həmən anda yardıma ehtiyacı var idi ya yox? Var idi. Amma yenə də bir əhl-i beytin belə deyək, təsamüh, bağışlama, mərhəməti əhl-i beytin. Uzaqlaş, o qədər get ki, görməyəsən, eşitməyəsən. Hə, onda bu mövzudan sən kənar hesab olmayacaqsan. Bu məzmunda hədis eyni ilə Peyğəmbərimizdən var. Deməli, şəhid əvvəlin bizim o qədim fəqihlərimizdəndir, vaxt edib başqa kitablarda axtara bilmədim, orada gördüm. Hə, Durus adında qədim fiqh kitabımız var,
Orada Peyğəmbərdən nəql edir hədisi, necə ki, burada Həzrət Əli Əleyhissalamdan və İmam Hüseyindən nəql olunur ki, Peyğəmbərimiz buyurur, مَا سَمِعَ دَاعِيَنَا اَهْلِ الْبَيْتِ اَحَدٌ Deməli, da'i carçı, bizə yardım, kömək istəyən şəxsin səsini biz Əhl-i Beytdən kimsə eşidərsin. Yəni, İmam Hüseyin əleyhissalam çağırdı, əlmin nasirin yansuruni. Fələm yücib, bu nidanı eşidib və görən olsa və cavablandırmasa, illa kəbbəhullah ələ mənxərihi finnar. Həmən o şəxs üzü qoylu cəhənnəmə atılacaq. Deməli, bu iki hədisdən və buna bənzər hədislər də var, fəqət ikisini seçdim. Bir qayda əldə edirik biz. Əhl-i beytin fəryadını kimsə eşidərsə və ona müsbət cavab verməzsə, hətta belə biganə qalsa da belə, nə səninlə, nə onlarla, həmən şəxsə nəcat qiyamət günü nədir? Yoxdur. Aleyküm səlam. Salavat zikr eləyə bilər. Allah! İmam Zeynal Abidin əleyhissalam, bu qanun ona şamildir ya, sual. İndi cavablar deyilə bilər, xəstəyidir və buna bənzər kəlmələr, amma qanun qanundur. İmam Hüseyn əleyhissalam fəryad eləyəndə ki, həl min nasirin yansurunu, bir köməkçi olardı mənə, yardım eləyərdi, bir silah daşımağa qüdrəti olan bir şəxs çıxardı ortaya. İmam Zeynal Abidin əleyhissalamın 20-dən artıq yaşı var idi və ondan yaşda balacalar Kərbəladan olublar, şəhid olublar. Məsələn, Abdullah Rəzi, Südəmər Abdullahdan ta biraz ondan böyük digəri var məktəllərdə. Bu qanun İmam Zeynal Abidin əleyhissalama əgər adiyyatı varsa, onu necə həll eləmək lazımdır? Bəzi alimlər, belə deyək, mövzu çətin olduğuna görə və şiyyə mühiti rahat həzm eləyə bilməyəcəyinə görə mövzunun bu hissəsinə toxunmurlar. Hələ sakit olan hələ belədir. Belə də üstündən gedirlər. Necə? İmam xəstə olub, Allah Quranda buyurur ki, xəstəyə cihad nədir? Düşür, boynundan düşür. Xəstədir, qocadır, qadındır, bunlara cihad nədir? Vacib deyil. İndi bir etiraz edəyim, vacib deyil, tamam, haramda deyil axı. Ən azından bir ox gətir. Ən azından sınmış qılıncın əvəzinə bir qılınc gətir. Ən azından heç olmasa bir o namaz qılanda bu qalxanı tutqunan namaz qılana dəyməsin. Yəni cihaddan kənara durmaq Kərbəla meydanında bu qanuna əsasən mümkün deyil. Xəstədir, bəli qəbul, cihad boynundan düşüb, vacib deyil ona iştirak eləmək. Amma haram da deyil ona. Orada nəsə iştirak edəsin. Şəriətin bəzi qanunları var ki, şəxsə deyəndə ki, dayan, o dayan nöqtəsindən bir addım qabağa keçsə haramdır. Məsələn, oruc, şəxs oruc tutmaq istəyir. Mədəsində bu adamın xəstəlikdən yer yoxdur. Oruc tutan kimi pirist tutacaq, ağrılar tutacaq, qəş eləyəcək, yıxılacaq yer. Şəriət buyurur ki, bu adam oruç tutmaq haramdır. Bu adam oruç tutmaq istəyir. Olarmı ki, əziyyətə qapanıb oruç tutsun, haramdır və tutduğu oruc da nədir? Batil. Xət qoyulub, olmaz. Sən orada heç nə eləyəməzsin. Amma bəzi məsələlər var ki, sənin boynundan düşsə də, yəni vacib deyil cihadda iştirak eləmək sənə, xəstəsən, qocasan, qadınsan. Amma haram da deyil. Məsələn, qadınlar olub ki, Peyğəmbərin müharibələrində nə edirlər? İştirakçıları olub. Düzdür.
ön cəbhədə yox, arxa cəbhədə, hətta dəqiq yadımda deyil, xanımlardan biri bir ağac parçası ilə arxadan yarıb Peyğəmbərin, belə deyə, arxadan hücum eləmək istəyəndə həmən o 2-3 nəfəri o ağac parçası ilə vurub tərk silah edib. Yəni, xanıma vacibdir iştirak eləsin, amma haram da deyil. Deməli, salavat çəkir eləyə Peyğəmbərə. İmam Zeynalabdin əleyhissalamın haqqında hətta bəziləri çox təəssüf olsun ki, cihada qarşı meyli olmayan kimi yazarlar var. Ərəb mühitində görürəm, imanı zəif olan insanlardır. İmamı elə vəsf edirlər ki, imam fəqət dua, möizə, belə mənlə işiniz olmasın. Bu cürlə vəsf edənlər. İndi mən bu günləri inşallah Allahın izniylə sübut eləyəcəm ki, İmam Həzrət-i Əli əleyhissalam kimi, İmam Zeynalabdinin dönəmi eyni Həzrət-i Əli əleyhissalamın dönəmi kimi olur. Həzrət-i Əli və Peyğəmbərimiz Məkkədə necə olubsa, İmam Zeynalabdinin dönəmi də elə olub. Peyğəmbərimiz 13 il Məkkədə olub, Həzrət-i Əli əleyhissalam 25 il deyək, İndi biraz əskiyi biraz artıq, 25 il heç bir cihad filan eləməyib və İmam Zeynalabidin əleyhissalam da bu qəbildən, dəlil, subud. İndi öncədən bir müqəddimə kimi, İmam Zeynalabidin əleyhissalam Kərbəlada vuruşub, döyüşüb, o həddə qədər ki, yaraların sayı hesabı yox, ölümcül halda meydandan çıxarılıb. Xəstədir, bunu inkar eləmirik, xəstəlik olub ədil. Bu öz yeridir. Amma xəstəyə haram deyil iştirak etməmək. Çünki imamın nidası var axı, eşidən və görən. Nədir? İmam iştirak edib. Dəlil sübut varmı? Bəli, kifayət qədər dəlil təqdim edəcəm. Əvvəl ümumi dəlil. İmamın Allah yolunda cihada münasibəti necə olub? Yəni, başqa bir sözlə, İmam Zeynalabidin əleyhissalamın yanında 72 nəfər olsaydı, İmam Zeynalabidin, İmam Hüseyn kimi qiyam eləyərdi ya? Bəli, eləyərdi. Dəlil varmı? Bəli. Deməli, Üsul Kafidə bizim ən mötəbər və güclü kitablarımızdan biridir. Deməli, cihad babında bu çatınan Miratul Ulda 15-ci cil 401-ci səhifə. Diqqət edin, çox maraqlı bir dialoq yaranır. Ən səma, ən Əbi Əbdillah əleyhissalam qalı. İmam Cəfər Sadıq əleyhissalam buyurur. Əbbadul Bəsri adında bir nəfər Əli ibn Hüseynlə rastlaşır. Fi tariqi Məkkətə, Məkkə yolunda. İmam Zeynalabidin də gedir, həmin bu Əbbadul Bəsri də bu da gedir. Fəqalə ləhu, həmən bu Bəsri İmam Zeynalabdinə dedi, Ya Əli ibn Hüseyn, ey Hüseyn oğlu əbi, tərəktəl cihad və suubətəhu, cihadı və onun çətinliyin tərk eləmsən, və əqbəltə ələl həc və linətihi, həccə üst tutmusan, həccin yumşaqlığından yapışmısan. İmama belə bir söz ünvanlayır. İmamı təhqir eləməkdir. Təkrar eləyirəm. Cihadı tərk eləmsən çətinliyinə görə, həccə üst tutmusan asan və yumşaq olduğuna görə,
Allah Teala Kur'an-ı Kerim'de buyurur. Cihad ayetlerini okuyor İmam için. 1, 2, 3. İnna Allaha iştera minel mu'minine enfusahum filan filan. Güya bu ayelerden İmam Zeynalabdin'in haberi yoktur. Onlara cennet vəd verip filan verip, ama sense burada hac. Fekale Ali ibn-i Hüseyin, İmam Zeynalabdin aleyhisselam dedi. Önceden imam onun okuduğu ayelerden bir kelime tutur. Okuduğu ayelerden bir kelime tutur ve ona buyurur. Etmimil ayet, bu okuduğun ayeleri tamamla. التائبون العابدون الحامدون السائحون الراكعون الساجدون الآمرون بالمعروف والناهون عن المنكر والحافظون لحدود الله وبشر المؤمنين. Demeli, tövbekarlar, ibadet ehli, hamd sena ehli, Allah yolunda yol çıkanlar, rüku ehli, secde ehli, emir bi maruf, nehy anil münker ehli, Allah'ın koyduğu kanun kaydalara riayet edenler, o okumurdu bu kelimeleri. O fakat cihad edin ve habiler kimi. Cihad edin, başlasın, filan edin, filan edin. Ama imam hemen bu zamanesinin vehabisine deyir ki, ardında oku, o şeyleri sadalayır, sadalayır, imam nedir? Dikkat edin. Fekal Ali ibn-i Hüseyin, اِذَا رَعَيْنَا هَا اُلَا اَلَّذ۪ينَ هَذِهِ صِفَتُهُمْ. Eğer bu sıfatta olan şahsları biz görseydik, فَالْجِهَادُ مَعَهُمْ اَفْضَلْ مِنَ الْحَجِ. Onlarla birlikte cihad eylemek hacdan nedir? Üstün. Yani bu sıfatları özünde cem eleyen 70 nefer olsaydı, mən həccə getməzdim. Həcc əvəzinə hara gedərdim? Kərbəlanın davamına. Deməli, İmam Zeynalabdin aleyhisselam cihaddan, qılıncdan, meydandan qorxansa yox. İmam onun şəraitini istəyir və hədis də etibarlıdır. Hədisin sənədi müvassəfliyidir. Müvassəf. Hədis etibarlı, etibarlı hədisdə imam deyir ki, mən cihada hazıram, amma adamım yoxdur. Olsa mən həccü boyun gedərim. İmam Cəfər Sadıq əleyhissalam həmçinin, İmam Baqir əleyhissalam həmçinin, İmam Rıza əleyhissalam həmçinin, həmən bu sadalanan 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 sifətli Kərbəla şəhidlərinin hamısında bu 9 sifət var. İmam Hüseyindən səvar edir. Çünki o məsumdur, məsuma bəzi bəndlər aidiyyəti yoxdur. Kərbəla şəhidlərinə bu 9 sifətin 9-u da nədir? Var. İmam görüb axı onları. Bir onlardan olsun, mən həccü boyun, cihad. Kimdir mən istəmirəm? İstəyirəm. Amma mə şərtihi, şərtinə. Quranda olan şərt. Peyğəmbər 13 il Məkkədə oldu. Niyə orada bir dəfə tərəfdarların yığıb qiyam eləmədi, cihad eləmədi? Niyə? Çünki bunlar yoxdur. 13 il Peyğəmbər bir nəfərə nə ox atıb, nə nizə atıb, nə bir şey. 13 il nübüvvətin ən çox hissəsi. Həzrət Əli əleyhissalam 25 il haqqı taxtalanıb və hər dəfə də bizə deyirlər ki, niyə qiyam eləmədi, niyə qalxmadı, niyə belə eləmədi, haqqıdırsa nə eləməli idi? Tələb eləməli idi. Deməli, həmin o şəxslərə etibarlı güclü sənədlə Kemaleddin Şeyh Sadıqın Kemaleddin və İtmam-ı Nimə kitabında bu çapılan 250-ci səhifə 10-cu hədis.
Hədisdə məqamlar var, işim yoxdur. Mövzumuza aid olan hissəni oxuyuram. Hədisin sənədi də mötəbərdir. Təkrar edirəm. Salmandan nəql olunur hədis. Peyğəmbər səhabəsi onun namı əməlinə salam deyir. Allahumma Səlman, Uşhidullah inni silmun limən saləmə. Kim mənim əhl-i beytimlə xoş, mülayim rəftardadırsa, əmnəmanlıqdadırsa, sülhdədirsə, mən də onunla sülh deyəm. Və hərbun limən harabahum. Kim onlara qarşıdırsa, kim onlara qarşı qılınc çəkə, ox ata, nizə ata, söz ata, mən də nədir onlara qarşıya. İnnəhum məi fil cənnə. Mənim əhl-i beytim mənimlə birlikdə cənnətdədirlər. Sonra Peyğəmbər Həzrət Əli əleyhissalama üst tutur. Salmanın gördüyü və eşitdiyi. Ya əxi, əntə sətəbqa bə'di, sən məndən sonra yaşayacaqsan. Və təlqə min Qureyş şiddə. Qureyşdən şiddət görəcəksən, sərtlik görəcəksən, sənə qarşı zülm görəcəksən. Min tədahurihim əleykə və zulmihim ləkə. Sənin əleyhüvə qalxacaqlar və sənə zülm eləyəcəklər, Qureyş. İndi diqqət edin. Peyğəmbər buyurur, mötəbər sənəddə hədisdə. فَاِنْ وَجَدْتَ عَلَيْهِمْ اَعْوَانًا Əgər onların bu qiyamının sənə qarşı ki qalxacaqlar, sənə qarşı ki zülm eləyəcəklər, əvan, əvan, yəni yardımcı köməkçi, ənsar. Əgər özvə yardımcı köməkçi tapa bilsin, fəcahidhum, onlara qarşı neynə? Cihad edin. Və qatil mən xaləfəkə bin mən vafəqəkə. Bu kəlmə də o Quranda olan o sifətlərdir, 9 sifət. Onlara qarşı cihad elə, sənə xilaf çıxanlara qarşı, əks çıxanlara qarşı cihad elə, səninlə müvafiqə, uyğun olanlarla. Həzrət Əli ilə uyğun kim ola bilər? Həzrət Əli ilə müvafiq kim ola bilər? Bu 9 sifəti özündə cəm eləyən. Həmən bu Hərsəmə ibn Əbi Müslimdə bu sifətlərin heç biri yox idi. Amma Malik Əştər vardı, Həzrət Əbəlfəz vardı, İmam Həsən vardı, İmam Hüseyn vardı və bu 9 sifətin məsumları çıxıran 9 sifəti özündə cəm eləyənləri tapdı, Maviyyəyə qarşı neynədi? Qiyam elədi. Amma 25 il o sifətdir. Yəni Həzrət Əliyə müvafiq olanlar nə idi? Yox idilər. Və illəm təcid əhvanə. Əgər bu sifətdi özündə cəm eləyənləri tapa bilməsən, fəsbir, Peyğəmbər əmr eləyir, səbr eləyir. Peyğəmbər əmr eləyir Həzrət Əliyə səbr elə, Cavid Həzrət Əlidən istəyir ki, onun əksinə çıxanı, evinə hücum eləyəni döysün, öldürsün. Həzrət Əli kimin əmri ilə getməlidir? Cavidin ya Peyğəmbər? Peyğəmbər bir əgər bunlar yoxdursa, səbr. Səbr. O səbirdə nə qədər çəkdi? Deməli, İmam Zeynəlabidin əleyhissalam cihadın əleyhinə olmuyor. İmam Zeynəlabidin əleyhissalam Kərbəlanın davamına razı olub, amma o 9 sifətli əvan ənsarın iştirakı. Onlar da olmuyor. Həmin bu Əbbadil Bəsridən müəyyən məlumatlar da var, onu vaxt almayın. Qalsın. Çünki bu adam imamat çox sataşır.
həc ziyarətində imamın paltarına, imamın danışığına, imamın hərəkətinə, hər dəfə imama bir tənə vururdu və layiqincə də cavabını alırdı. Amma yenə də usanmırdı. Həmən bu, Əl-Bəsri. Ələ kulli hal. Bu bizim birinci dəlilimiz, ümumi dəlilimiz ki, İmam Zeynəlabdin əleyhissalam cihad əhli olub, cihada hər an hazır olub, hətta həcci tərk edib cihada getməyə nədir? Razı ol. İndi bizim xüsusi dəlilimiz. Salavat zikr eləyə Peyğəmbərə. Bir məlumat da verim, bunu ola Azərbaycanda bu kitab ola bilsin, istifadə olunmur. Təsmiyyət mən qutilə məəl Hüseyn əleyhissalam. Deməli, hicrətin 114-cü ilində və hətta 148, yəni həm İmam Baqirlə, həm də İmam Cəfər Sadiqlə həm zaman onların elə bir səhabələrindən olub. Deməli, Əl-Füzeyl ibn Zübeyr, Füzeyl Zübeyr oğlu. Həm İmam Baqiri görüb, həm də ki, İmam Cəfər Sadiq əleyhissalam. Onun kitabı var, bugünkü günə qədər sənədi ilə. Məsələn, kitablar var, sənədsiz çatır. Amma kitablar var, sənədlə çatır. Filan kəsdən, filan kəsdən, filan kəsdən, filan kəsdən. Ta gedir Kərbəlada dayanana qədər. Belə deyə də, ən güclü və ən etibarlı bir neçə məktəl kitabı varsa, biri də nədir? Həmən bu Füzeylin yazdığı kitabdır ki, Hüseynlə şəhid olanlar böyük kitabdır. Belə deyə də, proşura kimi bir kitabdır, amma kitabdır. Kitabdır, amma kitabdır. Həmən o kitabda diqqət edin. Səhifə 28-də. Abdullah ibn-ül Hüseyn, Rəbabın oğlu Abdullah, onun haqqında məlumat verir. Buyurur ki, onu Hərmələ ibn Kahiləl Əsədi vurdu, Hərmələ oxla vurur Abdullahı, İmam Hüseyn əleyhissalamın evladını və müəyyən məlumatlar verir və sonra gəlir. Kana Ali ibn-ül Hüseyn Ali ilə İmam Zeynəl Abidin əleyhissalam xəstə idi. Var tussə. Deməli, bu kəlmə mən arada bəzi elm əhlinə oturanda belə bir giley-güzar edirəm ki, kaş ərəb dilin yerinə hədis oxuyardım, məsələn, Nəhcül Bəlağı oxuyardım, Quran təfsiri oxuyardım, bu ərəb dilinin qramatikasına və qamusuna sərf elədiyim vaxtı kaş bu şeylərə sərf eləyərdim. Bu günləri sözümü götürürəm geri. Niyə? Çünki həmən bu kəlmənin üstündə çalışdım, gördüm ki, bir üfüq açıldı. Kəlmə mənə bilmədiyim bir şey öyrətdi. Mənə dəlil verdi. Deməli, bu urtussə kəlmənin kökü rəssə. Ra və pərtəs sırdır. Urtussə bu termin kimi istifadə olunur tarix kitablarında. Nədir? Deməli, Feyruzabadinin qamusunda, Lisan-ül Ərəbdə, hansı lüğət kitabına baxsınız, bir mənası var. Mənası belədir. Humilə minəl mə'rəkəti rəsisən, şəxs mə'rəkədən, yəni müharibə meydanından yaralı şəkildə çıxarılır və bihi rəmək, rəmək yəni can verən halda, ölü kimi. Yəni, o qədər yara vurulub ki, buna, baxan deyir, bu nədir? Ölüb. İki nəfər meydandan bu cürə çıxarılıb.
Bir Həsən ibn el-Həsən, İmam Həsən əleyhissalamın evladlarından biri, bax diqqət edin, başqa bir yeni məlumat. Biz elə bilirik ki, Kərbəlada kişi cinsini hamısını qırıblar, fəqət İmam Zeynalabdin salamat qalıb. Xeyr. İmam Zeynalabdin və Həsənin 5 nəfərin adı tutulur. İndi oxuyacağım. Hamısı Yezidin sarayına, Şama əsir kimi gətirilib. 5 kişi. Fəqət İmam Zeynalabdin yox. İmam Zeynalabdindən də əlavə 5 nəfər Kərbəla meydanından Allah xilas edib. Yəni, belə deyək də, hamını qırıblar, bir nəfəri saxlayıblar, bu ağla batırlar. Niyə onu da öldürməsinlər? Xanım Zeynəb özün attı İmam Zeynalabdinin üstünə, dedi Peyğəmbər nəslin kəsməyin, İmam Hüseyn əleyhissalamın başını kəsən İmam Zeynalabdini niyə kəsməsin ki başını? Məqatildə yazılır, amma bu dəqiq deyil. Dəqiq budur. Onların məqsədi silah daşımaq gücündə olan hamını öldürmək. Və həmən bu şəxslər də urtussə, yəni ölü kimi olublar. O qədər yara vurulub bunlara ki, öldürməyə dəyməz, elə birazdana öləcəkdir. Bax, bu həddə. Deməli, Füzeyl ibn Zübeyr öz məqtəlində təsmiyyət mən qətələ məl Hüseyn əleyhissalam kitabında Abdullah Rəzi'in tərcümək halında İmam Zeynalabdinə çatanda buyurur xəstə idi və meydandan ölümcül yaralarla çıxardılıb qadınların yanına qoyulmuşdur. Qəd hazarə bəzəl qital İmam Zeynalabdin bəzi döyüş məqamlarında iştirak elədi. Allah onu qorudu, dafi Allah anhu və uxizə mə'ən nisa qadınlarla bir yerdə əsir götürülüb, şaman oldu, gətirildi. Huva, yəni İmam Zeynalabidin, Muhammed ibn Amr ibn el-Həsən, deməli İmam Həsən əleyhissalamın Muhammed adında bir evladı da əsir götürüldü, öldürülmədi. Həsən ibn el-Həsən ibn Ali ibn Əbi Talib və İmam Həsən əleyhissalamın Həsən adında da bir evladı olub, o da əsir kimi götürülüb, qadınlarla bir yerdə Kərbəlaya əsir kimi gətirilib. Deməli, bu məqtəlin, bu tarixin sahibi bir üç kişi Kərbəladan salamat nə oldu, çıxa bildi. Yəni, biz buradan başa düşürük ki, məqsəd belə deyək də, İmam Hüseynin kökünü kəsin, İmam Həsənin kökünü kəsin, elə başa düşülmür. Qiyam eləyən, hörməti olan, qiyməti olan söz sahibi kimdir? Onu aradan götürün. Bu, ən qədimi, ən qədim mənbə budur. Yəni, hicrətin 114-cü ilində Füzeyl ibn Zübeyr sağ olub. İndi hicrətin neçənci ilidir? 1451, 41 daha doğrusu. 1414. Ən qədim İmam Hüseyn əleyhissalamın haqqında yazılan, şəhidlərin xüsusən haqqında yazılan kitabdır. Bu kitabı qoyuram kənara, başqa bir kitabımıza əl atıram, ikinci bir dəlil. Çünki bu məşhur deyil. Ola bilsin, bəziləri desin ki, hə, bunu çox alimlər oxumayıb, tanımayıb, görməyib, tələbələrin xəbəri yoxdur filan, eybi. Hamının bildiyi Mənaqib ibni Şəhər Aşur, Mənaqib Ali Əbi Talib, əsl adı belədir. İbn Şəhər Aşurun mənaqibi adı ilə nədir? Məşhur. Orada çox dəqiq bir, belə deyə də, adətən üstündən oxuyub keçib hamı, ona fikir verən olmayıb. İndi biz fikir verəcəyik hal-hazırda. Salavat zikr edək Peyğəmbərə. Allahu əkbər. Deməli, bir çapda 104-cü cilddədir bu məlumat. Deməli, İbn Şəhər Aşuğun Mənaqib kitabı Şiyə alimidir və hamının da qəbul elədiyi bir alimdir. Qədim ülamalarımızdandır.
Bəzi çaplarda 4-cü cild 118, bəzi çaplarda 4-cü cild 459. Həndə hansı səhifədə olur olsun, əhəmiyyət kəsb eləmir. Məlumat budur. Thümmə təqəddəmə Əli ibnül Hüseyn və huva 18 sənə. Deməli, Əli ibnül Hüseyn meydana çıxdı 18 yaşında, döyüşdü, rəcəz dedi, ənə Əli ibnül Hüseyn ibn min usbət cəddihim əbihim min nəbi və belə rəcəzlər deyə-deyə tərcümə eləmirəm, vaxt getməsin. Və qətələ 70 mübarizən. Həmən bu meydana çıxan Əli 70 nəfəri öldürür. Yezidin cəhənnəmə gedəcək dəstəsi. 70 nəfəri öldürür, sonra İmam Hüseynin yanına qayıdır, yorulub əldən düşüb, amma bir daha da izin istəyir, İmam izin verir, ikinci izində isə əldən düşüb, 70 nəfərlə vuruşub. Yaralıdır, susuzdur, acdır və s. ilə axar. Həmən ikinci görüşdə فَتَعَنَهُ مُرَّ بِنْ مُنْقِذِ الْعَبْدِ Allah ona lənət eləsin bu şəxsə. عَلَى ظَهْرِهِ غَدْرًا Həmən bu Əlinin xəbəri olmadan xəlvət imamı arxadan nizə ilə Əli ibnül Hüseynə hələ kimdə işimiz yoxdur. Əli ibnül Hüseynə arxadan nizə ilə vurur. Bir ağır yara vurur Əli ibnül Hüseynə. Fədarabahu bisseyf nizə yarasından sonra bir qılınc yarasına vurur. İmam Hüseyn əleyhissalam görür və belə bir kəlmə deyir. Ələd-dünya bə'dəkəl-əfa Səndən sonra dünyaya əfa. Əfa nədir? İki cür izah olunur. Adətən bir nəfər həyatdan bezdirsə, bu kəlməni istifadə edir. Əfa yəni turab, torpaq və yaxud da ki, bir şeyin itib aradan getməsi. Yəni, dünya artıq mənim üçün nə oldu, səndən sonra bitdi o zərbəni imam görəndən sonra. İmam özün çatdırır, bu uşağı götürür, gətirir. İndi diqqət edin bura. O, sübut eləyəcəyim məsələ budur. Ki, həmən bu Əli ibnül Hüseyn İmam Zeynəlabdindir. Ələkbərdir. İmam Zeynəlabdindir. Necə sübut eləyəcəm, diqqət edin. Qaləl Hüseyn ələd-dünya bə'dəkəl əfa və dammahu ilə sadrihi və ətə bihi ilə babil fustar. Onu sinəsinə, bağrına basaraq götürür, uşağı gətirir xeymənin qapısına. Fəsarət ummuhu şəhribanuveyh vəlhatən duru iləyh və la tətəqəlləm. Bu uşağın anası şəhribanu uşağın yaralarına baxıb bir kəlmə belə nitq dilindən, o qəmdən, istirabdan kəlmə çıxarda bilmədi. İndi diqqət edin. Şiyə mühitində və tarixçilərdə məlumdur ki, Əli Əkbərin anası, İmam Hüseynin zövcəsi kimdir? Leyla xanımdır. Ya belə deyirlər, deməli, Leyləl-Amiriyyə və yaxud da Burra bint Urva Əs-Səqəfi. Ya Amiriyyə Leyla, Leyla Əl-Amiriyyə və yaxud yox, Leyla deyil həmən o xanımın adı, Burra'dır. İstər Burra olsun, istər Leyla olsun, amma Şəhribanu deyil. Və yəqindir ki, ixtilafımız da yoxdur məhşurda ki, İmam Zeynəl Abidinin anasının adı Şəhribanudur. Deməli, həmən bu arxadan bir nizə 70 nəfəri qətlə yetirib və hər 70 nəfərdən də bir yarası vardı və qılınc yarası da həmən bu məlunun Əli ilə Murra ibn Munqizin Əli ilə alır. İmam Zeynəl Abidin əleyhissalam, İmam Hüseyn əleyhissalam uşaq öldü. Bu adından hücum edir, onu neynir meydandan götürür. Onun anası kim idi? Şəhribanı. Şəhribanı da kimin anasıdır? İmam Zeynəl Abidin. Deməli,
Fudeyl İbn Zübeyr'in tarixində və İbn Şəhr Aşubun mənaqibində İmam Zeynəl Abidinin döyüş meydanında vuruşduğu açıq-aşkar öz əksini neyinib, tapıb, hətta 70 kafiri belə cəhənnəmə İmam Zeynəl Abidin əleyhissalam xəstə canı ilə neyinib, vasil eləyə bilib. Bu iki dəlil kifayət eləyir ki, imamın cihad meydanında başqa şəhidlər kimi vuruşub, ölümcül həddə qədər, o bayaq izah elədim ha, ərəbində, urtussə. Yəni, insana o qədər zərbə dəyməlidir ki, səninlə hesab eləsinlər, ölür, ölü halda səni meydandan çıxardanda görürlər ki, nəfəs gedir, gəlmir. Birazdana ölər. İndi, Kərbəla meydanından xilas olan kişilər. İki, Əhl-i Sünnə kitabından, bir də Şiyyə kitabından dəlil etdi. Məqatil-i Talibiyin Əbülfərəcil İsfahani 119-cu səhifə. Uzatmıram, əsirlər götürüldü və əsirlərin içində bəzilərində yazılıb Ömər, bəzilərində yazılıb Əmr. Yəni, şəhid olmayıb, Kərbəla şəhidlərindən deyil. Bu şəxslər meydandan nədir? Saz çıxıblar. Həzrət Əlinin Ömərdirsə, Həzrət Əlinin oğludur. Peyğəmbərin oğulluğu olub Ömər adında. Peyğəmbərin oğulluğu fəqət Zeyd olmayıb. Ömər adında da Peyğəmbərin oğulluğu olub və Əhl-i Beyti sevib, Əhl-i Beyt də onu neyib, sevib. Həzrət Əlinin evladının adı Ömərdir, bəli, Ömərdir, mən qəbul edirəm, amma sevdikləri Ömərin adıdır. Peyğəmbərin oğulluğu, Rəbibun Nəbi deyilir. Çoxlarının xəbəri yoxdur həmən bu şəxsdir. Zeyd 2, Həsən İbn el-Həsən, deməli, İmam Həsən əleyhissalam evladı, deməli, Ömər, Zeyd, Həsən, deməli, və İmam Zeynəl Abidin və Əli İbn Hüseyn. Bu dörd nəfəri nədir? Meydandan əsir kimi götürüblər. Bu bir məlumat. Gəlirik digər kitaba. Zəhəbinin Siyər Ə'lamin Nübəla. Bu nə yazır? Yazır, belə deyək də, gərək Kərbəla şəhidlərinin haqqında bu kəlmə istifadə, Kərbəla iştirakçıları haqqında bu kəlmə istifadə olunmamalıdır, deyir. İndi yazıb da. Və ləm yuflit min əhli beytil Hüseyn, deməli Kərbəlada Hüseynin əhli beytindən fələtə elə bir nəfəri tutursan, əlindən qaçır. Yəni, yaxşı kəlmə deyil Kərbəlada iştirak eləyənlərin haqqında qeyd olunması. Hər halda, salamat qaldı, belə deyək. Xilas oldu Hüseynin əhl-i beytindən vələduhu Aliyyun Əl-Əsğər, Əl-Əsğər, yəni İmam Zeynəl Abidin vəl-Hüseyniyyə min zürriyyətihi. Hüseyni seyidlər kimin nəslindəndir? Həmin bu Əl-Əsqərin, yəni İmam Zeynəl Abidin. Özü deyir, ha, Zəhəbi deyir ki, Hüseyniyyə, yəni İmam Hüseynin nəslinə mənsub olan seyidlər kimin nəslindəndirlər? İmam Zeynəl Abidin. Kana mərizən xəstə idi, meydanda iştirak eləməyə qeyd eləmir. Və Həsən ibn Həsən ibn Əli. Deməli, İmam Həsən əleyhissalamın evlidir və əxuhu Əmr. Bu, deməli, Əmr yazır, amma Əbülfərəcil İsfahani Ömər yazır. Ola bilsin, orada vav düşüb. Çünki Ömər kəlməsinin axırına bir vav əlavə eləyəndə o Ömər oxunmur, oxunur Əmr. Cəhəbi Əmr yazıb, olsa Ömər yazıb. Fərq eləməz. Deməli, İmam Zeynəl Abidin, Həsən ibn el-Həsən, sonra Əmr,
Sonra Qasim ibn Abdullah ibn Cəfər, Muhammed ibn Aqil. 5 nəfər Kərbəladan əsir kimi götürülür, kişi cinsindən Şamacan neyniblər, gəliblər. İndi öz mənbəmizdə, Əhl-i Beyt mənbəsində Şeyx Mufidin Əl-İrşad kitabı. Həmən bu İrşad kitabını məclisdə oturan əzizlərimizin biri sağ olsun tərcüməsinə səbəbkar oldu. Azərbaycan dilində bu kitab vardı. Allah Taala həmən o babamızı rəhmət eləsin. Onun və bütün məsciddə cəm olmuş şəxslərin, əzizlərinin nami əmənlə salavat Deməli, bu çapından 286. Şeyx Mufid buyurur. Kanə Əl-Həsən ibn Əl-Həsən hadarə məə əmmihl Hüseyn ibn Əli Ət-Taf. İmam Həsən aleyhissalamın oğlu, diqqət edin, qədimdə atanın da adı eyni olur, övladının da adı eyni olur. Yəni, indi bizim Azərbaycan mühitində ata öz adını evladına nədir? Verir. Ya babasıdır, ya da ki, başqa bir ad. Amma Əhl-i Beytin özündə atanın da adı, evladın da adı nədir? Eyni o. İmam Hüseyn ilə Kərbəlada olub, Ləmma qutil əl-Hüseyn və usir əl-Baqun. İmam Hüseyn əleyhissalam şəhadətə yetişdi, yerdə qalan onun əhli əsir götürüldü. Diqqət edin. Cəəhu Əsma ibn Xaricə. Həsən ibn Əl-Həsənin dayısı gəlir. Fəntəzəhu min beynil əsra. Əsirlərin arasından bacısı oğlunu inir, götürür. Və qalə vallahi, la yusəlu ilə ibn xəvlə əbədən. Bacım uşağı xəvlənin uşağına bir nəfər barmağını toxundura bilməz. Fəqalə Ömər ibn Səhəd. Ömər ibn Səhəd görür vəziyyət ağırdı. Bu dönsə, bunu ilə nə qədər adam dönəcək? Elə belə adam deyil. Ömər ibn Səhəd, lə'nətullah əleyh, deyir. Dəu li Əbi Həssan ibn Uxtihi. Həmən bu şəxsə, bacısı oğlunu belə deyir də, Dəyməyin, verin ona, işimiz olmasın. Yuqal innəhu usirə və kənə bihi cirax qəd uşbiyə minhu. Deməli, ağır yaraları var idi, meydandan çıxandan sonra müalicələr və Allahın şəfası bu şəxsə neyib yetişir. Deməli, Kərbəla meydanından tarixdə fəqət İmam Zeynəlabdin əleyhissalam xilas olub, bu şey nədir? Tam Səhih sayılmır. İmam Zeynəlabdin əleyhissalamdan da əlavə 5 nəfər, 4 nəfər xilas olur. Halımız var ya yoxdur? Yorulmuşuz ya yox? Kim yorulubsa salavat çəksin. Deyirəm, kim yorulubsa salavat çəksin, hamı salavat çəksin. Acəmi xətm eləyək. Acəmi deyir, davam edin. Ya bir dəfə də soruşum, üçüncü dəfə. Kim yorulubsa salavat çəksin. Ya bir nəfərin ki, qabıldır. Salavat zikrinin Peyğəmbəri verir. Allahümme səlli ala Muhammed. Çün mən sonra sizi görə bilməyəcəm, siz də mənə görə bilməyəcəksiniz. Nəyim var, qoyuram orada. Deməli, bu müqəddimə idi. İndi gəlirik mövzumuzda. Bəli, əsası qalır. Axı, dedi ya ki, İmam Zeynəlabdin əleyhissalamın Kərbəla mövzusunda rolu əsir düşməzdən öncə və bir parçasını təqdim elədi. Əsir düşəndən sonra. Bu biraz uzun çəkəcək.
İnşallah bir başka elan veririk. Əzizlərimiz təşrif buyurarlar məscidə, İmam Hüseyn əleyhissalama təziyə saxlayarıq və İmam Zeynəlabidin əleyhissalamına əsir düşdüyü dönəmdə şəriət vəzifəsi nə olur? Onu da inşallah dəlillə, sübutla, Quran ayələri ilə təqdim edərəm. Allaha and verirəm, İzzət Cəlalına xatir, burada cəm olmuş əzizlərimizi Allah da Allah hifz amanda saxlasın. İmam Hüseyn əleyhissalam və onun yar yavərinə xatir, Allah da Allah onların şərhi hacətlərini onlara hədiyə eləsin. Əzadarlığımızı Allah da Allah bizdən qəbul eləsin. Vətənimizi əmin-əman eləsin. Vətənimizin bayrağını hər yanda uca qərar versin. Allah da Allah şəhidlərimizi qəribi rəhmət eləsin. İmam Hüseyn əleyhissalamdan qiyamət günü bir yerdə Allah da Allah hövlü qüvvəsiyle onları cəm eləsin. Zamanə imamının zuhurunu və inayətini təcil eləsin. Dualarımızın qəbul müstəcab olması üçün və əzizimiz Əhl-i Beytin mərsiyəsini oxuyacaq və mərsiyəmizin əzadarlığımızın Allah dərgahında qəbul olması üçün və İmam Hüseyn əzadarlarından hesab olunmağımız üçün Peyğəmbər və Əhl-i Beytinə salavat.